Daramışam da, lumulu çayımı içirəm. Sən nə içirsən? Elə bir qamış yalıyıb başını. Nətədə pis yaraşırıq. Özdə belə niyə ayırırsan başını? Belədən beləyirə də. Niyə burdan burama da düşdün də bə? Buram görə çəpən tay niyə başını belə ayırırsan? Nə o bax evdə sən o başındakı papağı çıxa bir saçın qavağın görək. Gel. Evi qavağına yaraşır. Kişinin başı başında tük olar, kişinin başı tökülər də. Onu ne deyir ki? Qara sədədə kəmalın başında tük var, bax bu boyda. Onda kişi deyil. Elə. Onda alimlərin başının tükü tökülüb, o kişi deyil. Mən başında tük olmayan kişi